Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu bu gün Azərbaycana gələcək. Mövlüt Çavuşoğlu sabah Bakıda keçiriləcək Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına üzv dövlətlərin Xarici İşlər Nazirlərinin növbədənkənar iclasında iştirak edəcək. Bakının Xətai rayonunun Əhmədli qəsəbəsində sayğa coğurlayan şəxs təhlükəsizlik kamerası tərəfindən qeydə alınıb. Video sosial şəbəkədə paylaşılıb. Görüntülərdə orta yaşlı kişinin burğacla sayğac yerləşdirilən qutunu açdığı, daha sonra kəlbətinin köməyi ilə niyyətini həyata keçirdiyi görünür. Tovuz rayonunun Dondarquşçu kəndində 10 yaşlı Nərmin Quliyevanın qətli ilə bağlı YouTube-da səs yazısı yayılıb. Səs yazısında naməlum şəxs Nərmin Quliyevanın ölümündə təqsirləndirilən İnki Süleymanovun günahsız olduğunu qeyd edib. Həmin şəxs iddia edir ki, Nərmin Quliyevanı onun başqa bir həmkəndlisi öldürüb və həmin şəxsin qardaşı və yeznəsi hüquq mühafizə orqanlarında çalışır. Koma vəziyyətində olan sabiq Daxili İşlər Naziri İskəndər Həmidov Bakı City Hospitala köçürülür. Bu barədə tanınmış jurnalist Əvəz Zeynallı məlumat verir. Jurnalist bildirib ki, İskəndər Həmidov mərkəzi klinik xəstəxanadan çıxarıb Bakı City Hospitala aparıblar. Əfv sərəncamının verilməsi prezidentin səlahiyyətindədir. Bunu prezident yanında Əfv məsələləri komissiyasının üzvü Əli Məmməd Nuriyev bildirib. O bildirib ki, Novruz bayramı ərəfəsində prezident Əfv sərəncamını imzalamaqla çoxsaylı ailələri sevindirib. 2003-cü ildən bugünə kimi 34 əfv sərəncamı imzalanıb. Bu sərəncam nəticəsi olaraq minlərlə şəxs azadlığa çıxaraq ailəsinə qovuşub və yeni həyata başlamaq imkanı əldə edib. Mən bu bayramda da əfv sərəncamının verilməsini istisna etməzdim.